Çox gözəl hissdir orada olmaq, bizi Azərbaycanı təmsil eləmək, amma çox təəssüf edirəm ki, ikinci raundda məğlub oldum. Əlbəttə ki, istəyərdim ki, bütün idmançılar kimi mən də medal qazandım vətənə. Buna görə çox təəssüf edirəm və təşəkkürümü bildirmək istəyirəm ki, Nazirliyimiz bizim gəldi, mənə dəstək oldular. Bunun özü də çox gözəl bir duyğudur. Orada hiss edirsən ki, yəni tək deyilsən.